Türkiyənin seismik tədqiqat gəmisi Odruc rəisi Aralıq dənizinin şərqində araşdırma aparacağı yeni yer müəyyənləşib. Telegraf.com xəbər verir ki, Odruc rəisi üçün yeni naftex elan edilib. Tədqiqat gəmisinin 22 dekabr - 15 iyun tarixləri arasında Antaliya körfəzi yaxınlığında seismik tədqiqat işləri aparacağı açıqlanıb. Köməkçi gəmilər Ataman və Çingizxan yeni vəzifəsində Odruc rəisə müşayiət edəcəklər. Bu müddətdə Odruc rəisinin kabellərinə zərər verməmək üçün dənizçilərə gəmidən ən azı 6 3000 məsafədən keçməyə xəbərdarlıq edilib. Oruç rəisi Noyabrın 29-da Adalıq dənizinin şərqindəki son təhqiqat işlərindən sonra Antaliya limanına təmir üçün aparılmışdı. Oruç rəis Kəş sahillərindəki fəaliyyətlərini tamamladıqdan sonra Cənubi Kipr, Yunanıstan və Avropa Birliyi gəminin hansı istiqamətdə hərəkət edəcəyini müzakirəyə çıxarmışdı. Türkiyə müdafiə naziri Hulusi Akar bu yaxınlarda verdiyi açıqlamada yeni planların həyata keçiriləcəyini demişdi.